1918 il bundan əvvəl Azərbaycanın tarixi ərazisi olan Zəngəzur məhəlləsinə daxil olan Qafan, Goruz, Qarakızə və Mehri rayonları Ermənistanə verildi. 115 müsəlman kəndi yerlə yeksan olundu. 4472 qadın və uşaq erməni silahlıları tərəfindən vəhşiliklə qətllə yetirildi. Bununla da Zəngəzur adı xəritədən tamamilə silindi. Bu tarixi ədalətsizlik Naxçıvanın belə Azərbaycan torpaqlarından ayrı salınması ilə yekunlaşsa da Zəngəzuru biz nə beynimizdən nə də ürəyimizdən silə bildik. Prezident İlham Əliyev də hər çıxışlarında Zəngəzurun Azərbaycandan qoparlaraq ayrı salınmasını xatırladırdı. Azərbaycanın əzəli torpağı olan Zəngəzuru Azərbaycandan ayırıb Ermənistanə vermişdilər. Bu böyük ədalətsizlikdir. Çünki Zəngəzur tarixi, əzəli Azərbaycan torpağıdır. Zəngəzurun o vaxtki əhalisinin mütləq əksəriyyəti Azərbaycanlılar idi. Zəngəzurun bütün yaşayış məntəqələrinin adları Azərbaycan adları idi. Ona görə bu qərarın qəbul edilməsində Azərbaycan xalqına olan ədalətsizlik və qərəz əsas rol oynamışdır. Bu ədalətsizlikdir, bu sağalmayan yaradır. Ancaq mən tamamiləm ki, vaxt gələcək və biz azərbaycanlılar bütün tarixi torpaqlarımıza qaydayacağıq. Şengizurun parçalanmasından dönə-dönə danışan, illər keçsə də unudulmasına imkan verməyən dövlət başçısı faktları ortaya qoymaqla sanki hər gün daha bir addım Zəngəzur'a yaxınlaşırdı. Gələcək yol xəritəsini də məhz bunun üzərində qururdu. 2020-ci il sentyabrın 27-sində başlayan 44 günlük vətən müharibəsindən sonra əldə olunan qələbə paradında prezident qalibiyyətimizi elan edərkən də tarixə nəzər saldı. Biz o ərazilərə qaydadacağıq. Deməklə insanlar sanki addım-addım buna hazırlayırdı. İndiki Ermənistan Respublikasında yaşamış yüz minlərlə Azərbaycanlı öz dədəbabalar torpaqlarından didərgin salındı. Zəngəzur, Göyçay, İrəvan Mahalı bizim tarixi torpaqlarımızdır. Ermənistanın kapitulyasiyasından sonra 10 noyabr bəyanatı, xüsusilə də bəyanatın 9-cu bəndi bölgədəki bütün iqtisadi və nəqliyyat əlaqələrinin blokdan çıxarılmasını şərtləndirdi. Azərbaycan sərhədçilərinin qədim torpağımız olan Şurunxu kəndinin dövlət sərhəd xəttinin keçdiyi Azərbaycan hissəsinə, yəni Ermənlərin Gorus qafan yolu adlandırdığı dəhlizə nəzarət etməsi 101 ildən sonra əraziyə daxil olarkən Azərbaycana xoş gəlmisiniz ləfəsinin görünməsi böyük tarixi hadisədir. Biz artıq Zəngəzurun bir addımlığındayıq. Ötən gün Ermənistanın baş naziri Nikol Paşinyanın Zəngəngəzurda qalmaqallı şəkildə qarşılanması təsadüfi deyildi. Onun Zəngəzur dəhlizi könüllü şəkildə Azərbaycanla verilməsə, onlar bunu müharibə ilə alacaqlar deməsi görünür Ermənistan cəmiyyətində ciddi təşviş yaradıb. Çünki bir neçə gün bundan əvvəl Azərbaycan prezidenti Zəngəzur dəhlizi ilə bağlı qarşı tərəfə önəmli mesaj verdi. Zəngəzur dəhlizinin yaradılması bizim milli maraqlarımıza tam cavab verir və tarixi maraqlarımıza cavab verir və gələcək maraqlarımıza cavab verir. Zəngəzur dəhlizini biz icra edəcəyik. Ermənistan bunu istəsə də, istəməsə. İstəsə daha asan həll edəcək. İstəməsə də zorla həll edəcək. 101 il bundan əvvəl bizim əlimizdən alınmış Zəngəzur Azərbaycan xalqı qaydadacaqdır. Millət vəkili Sosial ki, Tədqiqatlar Mərkəzinin İdarə Heyətinin sədri Zahid Orucu bildirdi ki, məcəm, prezident oracaq. fikirlərində qətidir və bu layihənin reallaşmasını heç kim əngəlləyə bilməz. Çox realdır ki, dəmir yol xətləri işləyəcək tranzit məkanı açılacaqdır. Və bu ə, çox mümkündür ki, bəlkə də 1 ya 2 hakimiyyətin ə, bu və ya digər təvrilməsi ilə müşahidə olunacaq. Amma faktiki olaraq Erməni cəmiyyəti nə qədərdir ki, ayrı-ayrı qüvvələr əvəz çıxma, revanşizm mövqeyindən danışsalar da, onların belə bir imkanı sadəcə mövcud deyil. Əksinə, xalq 10 Noyabr sənədini, müharibənin yəni yekunlarını, nəticələrini qəbul eləyibdir. Əks halda dünya tarixində belə bir hadisə yoxdur ki, Onların ali başkomandanı baş nazirləridir. Yəni savaşı uduza və hakimiyyətdə də qala. Amma görürsüz ki, üstündən 5 aydan artıq vaxt keçib hələ yerindədir. O deməkdir ki, Erməni cəmiyyəti başa düşür ki, bu savaşın nəticələrini təftiş edib onu geriyə döndərmək mümkün deyil. Azərbaycanın artıq dövlət proqramında Zəngəzur fenomeninin meydana çıxması Haqiqətən də bu anlama gəlir ki, biz bir tərəfdən qətiyən regionda yeni bir işğalçılıq siyasəti iddiasında deyilik. Prezidentin bütün dövrlərdəki çıxışları da müharibədən əvvəl də, sonra da Zəngəzurun əhəmiyyətini xüsusi vurğulaması, sərhədlərin bərpa olunması ilə bağlı məsələni gündəmə gətirməsi Azərbaycanın tarixi torpaqlarına sahib çıxmasını və qalıb lider kimi bölgədə sülhü bərqərar etməsini göstərir.